Koreyada xarici tələbənin universitet günlüyü. Gün 2. Gəlin bugün mənimlə Yonsei Universitetinin yataqxanasına baxaq. Yataqxananın binası yaxşı dizayn olunmuş və yenidir. Burada geniş dəhliz, istirahət üçün oturma yerləri və təbii ki, ən əsası oxuma zalları var. Əgər dərs etdiyiniz zaman ürəyiniz sıxılsa, eyvana çıxıb Koreyalılar demiş, başınızı soyuda bilərsiniz. Artıq gecə gecdir və siz özünüzü ac hiss edirsiniz. Bu zaman binanın birinci mərtəbəsində yerləşən 24 saat açıq mağaza və bufetdən istifadə edə bilərsiniz. Siz öz yeməyinizi burada sifariş etdikdən sonra counterdən yaxınlaşıb alıb nuş edirsiniz. Yemək yeyib kökəldikdən sonra sağ olsunlar idmanla məşğul olmağımız üçün idman zalı yaradıblar. Bundan başqa paltarlarımızı yumaq üçün çamaşırxana, yemək bişirmək üçün ümumi mətbəx belə var. Otağa qalxmadan əvvəl isə təbii ki, bizə gələn məktubları və bağlamaları da almağı unutmuruq. Sizə xoş günlər, mən isə getdim. Bye bye.